kanalımıza müraciət edən birinci Qarabağ müharibəsi qazısı Həsən Məmmədov bildirir ki illərdir ki aldığı 50 maarifnəti və prezident təqaüdü maayından dayandırılıb Bunla bağlı yoxlanışa getsə də səti müayinə edilib və müavinəti bərpə edilməyib. Deyir ki, mədaltı vəzvə qaraciyəri xəstədir. Bu zədələri 1994-cü il 26 yanvar tarixində yaxınlığına düşən minamiot zərbəsi nəticəsində alıb. Həmin zərbə onda psixoloji problemlər də yaradıb, əmək qabiliyyətini itirib. Həsən Məmmədov həmçinin ailədə 6 nəfər olduqlarını, əlavə gəlir yerinin olmadığını, əlilliyin təyini mərkəzi önündə itiraz aksiyasının belə nəticə vermədiyini bildirir. Təfərratlar video reportajda. Şəmkir rayonu Seyfər kəndində yaşayır. 1994-cü ildə torpağımızda, vətənimizdə gedən müharibədə, vətən müharibəsində mənə çağırdılar, çağırış əsasında hərbiya getdim. Və bir neçə həftə, bir həftə təlimdən sonra biz appBarlıq Füzulliyə, Qoradizdə döyüşmüşəm. 2 ay orduda olmuşam. Yəni ürəklə döyüşmüşəm, vətən uğrunda, qeyrət uğrunda, namus, ananın, bacımın, ümumiyyətcə vətənimin uğrunda. Yaralandım. Yanvar 26-cı günü sər-sər onda ağır yaralandım. Mədalət vəzimdən qara yarımlan. Düzminə mütt yanıma düşdü. Həm də qan tutdu yaldım. Məni bir helikopterlə soruşunun komandirim göndərdi. Bakıya, Semaşqaya götdürdülər. Semaşqada məni apresi elədilər. Ağır apresi mə oldu 6 saat yarım. E, mən 20 gün şirə burdan belə mədalət vəzimdən belə şirə axdı. Mən ölümümü Əvvəl dinləmə demişdilər bazılara ki, bunu tədarüküma heyvanım danama kimi almışdılar. Yəni qohumlarım da gəlirdi məndən görüşməyə. 20 gün ərzində mən ölməli idim, 20 günə qədər. Amma yaradan Allahım, uca Allahım mə qəymadı, məni yaşatdı. Mə ayrı yerdən hakimlər sağ olsunlar, ovaçək hakimlər bizə onlardan mənim öz həkimim adı-adımdan qalıb Meykhanov Camal Başqa professorlar dəvət elirdi. Onlar e, demişlər ki, bu öləcək. Yəni mən əsas Allah qaldırdı. Həkimlər öz zamanı sonra dedi, "Çaysan, sən nə qədər Allaha inanırsan, səni Allah qaldırır." Amerika'da, İngiltərədə, nə bilim, e, belə deyim ki, hansı bir inşaf eləmiş ölkə aparsalar da səni heç bir həkim, çünki mədalətə vəzə bıçaq vurmaq olmur. 20 gün ömrü mənim mədalət vəzimin şirəsi mənim bürümü yemişdi, qanıma keçirdi. Gecə yuxuda Allah mə ağca elədi. 20 günündə şirə uje şlanqa çıxdı. Hə, ondan sonra <coughs> mən e, təxmini dəqiq yadımda deyil, 1 ay 18 gün, 17 gün palinsədə e, yatdım. Sağ olsun həkimlər də o vaxtı yaxşı qulluq edirdilər, yaxşı bizə köməkliyi elədilər. Orda mən çıxanda iki həkim söhbət edirdi ki, uzaqbaşı bu medaltə bəzi ağır funksiyadır bu 2 ildən sonra öləcək. Bir də mən Meyxanov Camal'a dedim ki, siz mənim mədalət vəzimi içindən niyə askolu çıxartmadınız? O mədədi ki, tapa bilmədik askolu. Süyuq olanda, yəni mən elə qırıl uşaq kimi evdə cəzə otururam. Mən yəni özü o, o vaxtda Meyxanov Camal təbşirib ki, ömrünün sonuna kimi 5 kiloqramdan ağır şey götürmə. Yarma yəni, fiziki iş görə bilmirəm. Mən elə evdə qırıl uşaq kimi, e, yəni mən istədə məs yoxd olanda für olan kimi madalət vəzmə, ah, qara diyarma, hə, qara diyarım kötü yar, amma madalət vəzim sancı verir belə qara diyarma tərəf, həm də köpür. Soyuxlanınca mən elə həm də başım da qantuz yalıdı. 60% başım işləmir. Hal-hazırda başım 60% işləmir. Hə, Başımda həmişə ağırlılar olur. Mən toylara gedə bilmirəm. Ya adam çox olanda, səski olanda başıma, başımı qırdıranda o maşın dırlıdığı kimi başım hərənir. Qıcıqla belə qızıq verir. Yaxşı, vətən uğrunda döyüşmək belə günahdsa, bizim günahımız nədir axı? Mən 27 il pensiya alım, öz 27 il maliciyinə özü hələ indənə kimi hökumət mənə 1 manatlıq dərdə. Həmişə öz vasaitimlə və... müalicə olunuram. Aydan pensiyam dayanır. Mən getdim ki, kartımı salan pensiyam olsun. Gördüm, çeyim e, kəsilib deyib, pensiyam kəsilib. Yoxdur. Bu, kartımdan həm prezident də qayıtılırdı. O da kəsilər. Hə, prezident təqaüdumda kəsiflər 300 eləbi yanvarda ikinci vətən mübarisindən sonra e, 230 manata alırdım. Qavaqlar e, şey prezident təqaüdünü. Pensiyam da biləm 300 neçə manat idi. Tam. Ay sonra prezident e, fərman verdi ikinci vətən yanvardan sonra da bu 2021-ci yanvarının mənim prezident təqaüdüm oldu 350 manat. Ə, e, plus düzə gələk. Mənim 2 yaşlı 2 az yaşlı uşağım da var. 15-15 olara verdilər. Yəni o, o o kartdan bir yerdə 380 manat alırdı. Ə, e, pensiyamdan bir yerdə alırdım 678 manat. Bunu da biz 6 nəfərlik e, gəldim Araların Barpo mərkəzinə. Məni yoxladılar, forma sizə 8 vurdular. Bir aydan sonra ordakı qız məni çağırdı ki, kompüterdə forma sizə 8 vuran Vətən müharibəsi iştirakçıları getməlidirlər Barpo mərkəzinə. Orda təsdiqlər. Gəldim mən uzantılı qravata, adi də. Bunlar Almaniyada aparatla baxırlar, elə bizdə də. Uzandırdı, orada həkimin biri, orada da e, səhv elə 10-dan çox həkim oturur. Hə. E, uzandırdı, haranı ağrı, problemlərim çöldüm budur. Hə, dur yaxşı yol. Nə aparat, nə yoxlamaq, nə başım, nə mədə altı vəzmi, nə qolum, nə şəkərim. Dedi, get 15 gündən sonra. Mən də dedim, mənim pensiyam kəsmin də. Mənim 4 uşağım var. İki nəfər də həyat yoldaşımı, altı nəfər. Bizə dedim hesablamışam. Günümüz 3 manat 50 qəpiyə gəlir. Bu da dedim iki dənə dönər alanda səhər günorta, axşama üşə bizim dönər almağa pulumuz yoxdur. Mən də dedim bunu ancaq bu. Siz verdiyinizi qaytarıb hökumətə verirəm. Nə manada? Həm kommunal xərclərə ödəyirəm, həm də dərman, heç dərmanlarımı də ödəyirəm. Hə. Bunlar da məni 15 gündən sonra mətbəx cavabı siz özə bir də Şəmrə göndərirflər ki, Qız orada kompüterdə çıxanda ki, dedim xanım, mənim telefonuma gəlib dedi, "Kardaş, bu nə təm gəlibsə də, mən bunu başa düşmürəm. Hələ belə şey mən görməmişəm." Demək, bunlar məə e, prinsenə tapa bilmirlər. Yazdılar ki, bunu bir də forma 78-in vurmayın. Mən fizikiş görənmirəm. 1 qram da görənmirəm. Soyuqda da dura bilmirəm. Mənə heç tutar ki, iş versin. Desən ayda 10000 verirəm. Cə bu kubik daşı mən götürə bilmirəm ax onu. İnsanların qavanda utandım. Niyə kimsə mə 5 kilo kartof almalıdı, 5 kilo soğan almalıdı? Nə mə uşağıma, mən onda 19 noyabrda e, aksiya gələndə də Əlvanı bərpa mərkəzində dedim. Nazir oturub düşün maraqlansın bizlə kardaş. Sənin pensiyan biz nə günah eləmiş? Günahdırsa, əgər vətən uğur döyüşmək günahdırsa, özləri cəf döyüşəyidə özlərinə 100 min, 200 min pensiya kəsirdilər. Ay sal babayı, bizim günahımız nə də axı? Siz məni kimi 7 ay maşınızdan atqaz elin, büdcəni doldurun, siz də büdcə keçirin. Görürəm siz. Üzürsəm həyat yoldaşınız, uşaqlarınıza nə cavab verəcəksiniz? Və mənim ya qız aldınız, balalarımın qavanda, həyat yoldaşımı qavanda, qəpkə qüllə atıram. Mən obu baxır. Mən ana qədər onunun qavanda qızar, hörmətli prezident. Və biz də insanıq axı. Bir bu naziri çağırin yanınıza, başa salın ki, qardaş, sən sizə deyirik ki, fikirləri kəsin. İndi gənə fikirlər gücə onlar alır, məni də gülə-gülə baxırlar. Mən amma qanun olub məni ala bilmirəm. Niyə? Mərhum prezident Heydar Əliyevin göstərişindən, yəni belə bir qərar çıxmışdı ki, e, pay torpaqlarda kəssicilərə pay torpaqları versin. Biz onda da üzüstdən bir dənə uşağım var idi. E, 97-ci ildir Hı. böyük uşağım. Demək bizə 9 sotqadan bölünürdü də, Seyfəldə 9 sotqadan. Bizə 27 yoldaşım, özüm, bir də üzüstdən evladım. Ma yarım sotqa pay torpağı veriblər. Bələdiyyə yeri öz Hə, yarım sotqa e, pay torpağı veriblər. 5-in 6-ya. Demə, mən bilən e, sotqa 10x10 onu olur də, 10x10 metrə bir sotqadır. Mə yarım sotqa. Yarım sotqadan artıq 1 metr artıq. Özdən mənə aktın orijinalını vermiflər, kopyasını veriblər. Nə qədər yazdım o vaxtı, 2000-də, 2001-də, 2002-də hər yərə yazdım. Heç bir xeyir olmadı. Heç bir xeyr olmur, bilmirəm. Mənim torpağımı satdılar də arisana. Mən torpağı görmədim. Yarımça sotqadır, bağ yarım sotqadır. 6 5-in 6-ya. Necə xəbər çıxdı ki, onu satıblar sizdən? Onu biraz ətraf. Yox da mən müəyyən hequşnator va sorsdum ki, bu dedi, mən heç bilmirdim bu orijinaldır, yoxsa kopyasıdır. Dedi, qardaş, bu birinci orijinalı döyülü, bunu cizlərlər sağa e, kopyasını veriblər. Bunu orijinalını vermədlər sağa. Həm də yaxşı, mən həranı zəbt eləmişəm ki, mənim hektarım yox, 20 sotqa yerim yox, 15 sotqa yerim yox. Bunu mən hər iş zəbt eləmişdim, amma yalandan hektarına torpağı olanları veriblər, adam başına 9 sotq. Amma mənim torpağım olmuyor oğlum ya. Mə zəbt yazıblar, mə yarım sotqa pay torpağı veriblər. Yarım sotqı 1 sotqa da vermirlər. Yox, görmədim. Bunu satdılar da, arasına bələdiyyə satdı. Çox şikayət elədi. Getdiyim torpaq onda Rüstəm idi müdürü. Hə, düzələcək, səf düşüb. Get, bilsən də adamı bunlar elə qoruqlar ki, yox demirlər. Hədirəm biləm, biləmlə. Uğudu gəl sən getmişəm. Aylarla getdim. Axırı bura yox bura yığıldım. Hamısı bir-birinin boynuna həyət düzələcəyi, həyət düzələcəyi, həyət düzələcəyi, düzgün olmuyor, səf düşüb. Hə bilməmişib bu nə tormul hal. Orda bir xanım var. Dedi qardaş, sənin başın nə bu nə təflə. Sən, sən qeyrətmisən bizim. Xanım xanımlığınla. Çünki onun ana ürəyi var axı. Qeyd edək ki, kanal onun üç səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırdır.